geriyə baxanda efirdədir. Bizim bugünkü qonağımız istedadlı, misilsiz əsərlər yazan, kübar, zarafatçı, sevimli bəstəkarımız Eldar Mansurovdur. Bugün onunla geriyə baxacaq. Eldar müəllim, xoş gördük sizi. Salam aleyküm. Yaradıcılıq üçün yazı və payızı sevən bir bəstəkarın vəziyyəti necədir? Özü necə hiss edir? Çox yaxşı. Qaba mən yazı çox sevirdim, amma fikir verirəm, gedə bizdə yaz ayı yavaş-yavaş itir arada. Bəli. Qışdan sonra birbaşa yay gəlir. Amma doğrudan da ən gözəl fəsillərdən biri doğrudan yazdır. Amma yazdan da daha çox, mən deyərim, daha çox sevdim. İkisini müqayisə edəndə daha çox payızdan xoşum gəlir. Sizin uşaqlığınız İçəri şəhərdə keçib, uzun illər yaşamışsınız. İçəri şəhərdə, mən burada 190 nömrəli məktəbdə oxumuşam. Deməli, İçəri şəhərdə uşaq olan vaxtı olmuşam. Sonra köçmüşük öbür babamgilə şəhərə, bayır şəhərə. Sonra da ki, Hüsacıv küçəsində ev aldı atar, yəni o evdə yaşayırdı. Ona görə oradan məktəbə daha yaxın gediş-gəliş. Və uşaqlığım, deyərdim ki, necə deyim, həm həyətdə keçib, həm evdə keçib. Yəni ki, çox mehriban bir zamanda olub. Təbələ. İçəri şəhərdə babanızın evi var idi də, eləmi? İçəri şəhərdə tək babam yox. Bizim burada, mən Şəcərə kitabımı yazmışam. Keçmiş, deməli, sənədləri tapmışam, xubçiləri tapmışam. Ancaq İçəri şəhərdə 24 dənə mülkümüz olub bizim. Mənim babalarımın, ulu babalarımın, yəni hamısının 24 dənə mülkü olub burada. Bəs necə olub onlar? Sonuncu mülk var, burada 3 mərtəbəli bina vardı. Sökdülər, indi yerində yaşıl otluq ediblər. O idi bizim sonuncu binamız. Onlar, bilirsiniz, Sovet vaxtında, məsələn, o evləri bizdən aldılar. Yəni ki, mən o şeylərə baxıram bir tarixi obyekt kimi. Yəni ki, mənim üçün onlar qiymətlidir bir üstündə barədə. Mənim babalarım bu evlərdə yaşayıblar. Mənim atamın uşaqlığı keçib bu evlərdə. Vaxt vardı keçmişdə, bir üstündə hərdə adam oturub fikirləşir. Məsələn, qədim bir yeri gələndə fikirləşir ki, bu yerdə səndən əvvəl kimlərsə olublar. Ona baxıram, məsələn, kimlər olublarsa, yəni kimlər olublar. Keçmişdə bura karvansarı olub. Bu karvansarı da dövələrlə gəliblər bura. Burada başında əmmamı olan, ayağında çarıq olan, əynində belə bizim dildə deyəndə tulub deyirlər, bu cür qiyinbaş olan, əlbisələr olan insanlar vardı. Bunlar hamısı neynirdilər? Gəlirdilər, burada otururdular. Burada məsələn, indi kimlərsə burada nökərlər vardı, qulluqçuluq edirdilər burada. Kimlərsə burada, kimsə buranın yəsiydi, məsələn, göstərişlər göstərdilər, belə-belə şeylər vardı. Mən məsələn, İçəri şəhəri gezəndə, mən İçəri şəhəri hər bir gezmirəm, məsələn, bu son 15-20 ildə. Mən gezəndə, mən gezirəm bir növ, deyim sizə, babamın gözü ilə. Yəni ki, mənim üçün doğrudan yerlər çox qiymətlidir o barədə ki, gezirəm bu küçələri, mən gezirəm təsəvvümü ötürüm ki, bu küçədə mənim babam gedirdi. Mənim atamın cavanlığı buradan keçib, atam da bu küçələri gedib. Bax, balaca bir yerdir də, bu boyda Bakıda, bu çay şəhər. Ona görə buranın, mənə gəl ki, hər belə tini, hər döngəsi, hamısı mənə doğmadır. Niyə görə? Çünki hər birindən mənim atam, babam, babamın atası, onun babası, bunlar hamısı buradan geziblər, hamısı keçiblər. Ona görə mən bir növ gezəndə həmişə belə yerlərdir. Mənim gözümün önündə gəl durur mənim babam. Başlayıram onu düşünməyə. Əynində nə olub onun o vaxtı, məsələn, evdəki şəkillərimə baxıram o şəkillərə görə. Deyirəm, aha, bax bu şəkildə, o da bizim bu paltarda buradan keçirdi. O da bizim başqa bir giyin başda, o yandan keçirdi. Bərə-bərə şeylər vardı. Evləri, məsələn, keçirəm bu evlərin yanından, görürəm ki, məsələn, Tversköy küçəsi deyirlər. Sonra Mirzə Mansur küçəsi deyirlər indi ora. Sonra Balçay Kripasnaya. Bütün bu küçələrin əksəriyyətində bizim mülklərimiz olub, dükanlar olub, mülklər olub. Bunların hamısının yanına keçəndə təsəvvür edirəm ki, kişilər yaşayıblar. Təkcə yaşayıblar. Məsələn, indi tut ağacı deyirlər burada. Tut ağacı deyilən yer, ora meydanın adı olub, Ağasalah meydanı. Ağasalah mənim ulu babamdır, yəni mənim babamın babasıdır. Onun adına olub o meydan, nəyə görə olub? Həmin o meydanda, orada da evlər olub, tut ağacının indi ev olub. Mənim ulu babam oranı alır o evləri, sökür o evləri, eləyir meydan.
Bu tutak ağacını indi, indikiler yazdılar ki kimisi babası ekip. Yani ki bu indiki tutak ağacı o kadar da koca değil. Uzağı bir 56-80 yaşı olan belki dostlar. Ama inanmıram. Bundan evvel de burada meydanda bir ağaç oldu var. Onlara o vakitleri ekildi. Sonra ağaç kuruyup, sonra müçeylerden sonra yerinde gel başka bir ağaç ekildi. Yani hemen bu yer benim ulu babamın mesela adıyla olup. İçeri şehirde sizin atanızın adını taşıyan atamın Necip Küçe var. Benim atamın emsinin adını taşıyan küçe var. Mirza Mansur Küçesi. Mirza Mansur Küçesi. Mirza Mansur benim atamın emsidir. Yani benim babamın küçük kardeşidir. Yani bak böyle bu cüreyle. Yani benim için çok evler de yani doğmadı. Yani ki bende olan senetlere göre evler, kupçulara göre. Yani bu mülkler ne zamansa benim babalarımın, benim kohumlarımın, yani ki onların evleri, onların mülkleri olur. Ona göre biz burada görüştük de, size doğma olan bir mekanda. Çok sağ olun. Teşekkür ederim. Yani ki şehir şehirde oradan tekçe müzey diyor, hem de hatırelerdi. Benim özümün burada, uşağılığım ne kadar geçip. Hatta biz burada köçenden sonra da, yani ki uşağılığıydı, balaz uşağıydı. Burada bizim evimiz vardı, o evde biraz nemişliği vardı. Hekimler demişti ki, uşağı olmaz demişti de. Onu öyle atam getirdi bizi. Gittim öbürü babam gibi, anamın atası gibi gitti. Orada şerait daha yaşlıydı. Yani atamla, anamla götürdüler, gittiler, köştüler öbürü eve. Yani ki, onlar, o evde bayır şehirde dur. Bak bu cüreyle. Ne bileyim, hatırat da. Çakınlarda çok vakit geçirdirdiniz de. Ben bir tane şey edeyim size. Benim gençliğimin böyle bir listesi bu çaykanlarda geçim. Yani ki bizim o vakti eğlence deyirdiler de. Yani hindi eğlence yeri gibi çok yerler var. Ama geçmişte mesela benim yaşıtlarıma göre biz daha çok çaykanaya girdik. Gorki'nin bir eseri var, bir May Üniversitesi. Yani ki hemen o üniversitede de ben de her bir sovet dönemde yaşamıştım benim yaşıtlarımdan. Cavan vakti hemen o üniversitelerde geçip Çaykara Üniversitesi'nde. Niye göre? Bak aktörlerdi, ressamlardı, bestekarlardı, musikçilerdi, ya şair yazıcılardılar. Bunlar hamısı çayhanada toplaşardılar. Ben mesela çayhaneye gidirdim. Ben burada haradasa Lala Çayhanası var burada kabağda, Perikon'un yanında. O şey vardı, Çörtül Kaliso deyirdiler onun yanında. Oranın müdürü benim dostum vardı, Elkan Kurban'ın, onun atasıydı. Biz de her defa oraya gelirdik, mektepten çıkırdık oraya gelirdik. Biz kimler orada? Ben orada defalarla Settar Behuzade'yi görmüşüm, Şirin Emirov'u görmüşüm. Yani çok adamlar görmüşüm, yazıcı, şairler çok mu görmüşüm orada? Görüş yeriydi bir nöf. Bak biz de geldik mesela Cavan Şahlar'da öz zarafatlarımız, öz söhbetlerimiz olurdu. Ama böyle adamlar gelende bize doğrudan çok maraklıydı. O vaxtın ədəb ərkanı da, tərbiyəsi də başqa idi. Onlar məsələn girirdi çayxanaya, otururdular məsələn çay sipariş verirdilər, çay içirdilər, söhbət edirdilər yavaş-yavaş ki, cəmaata mani olmasınlar. Yine çayçıda bir cıngırdan yukarı ses çıxırdı. Xeyr, ham otururdu, istəyirdi bərədər qulağını bərədər bir bağlıca çəkdirdi, qulağı üstündə nədən danışırlar onlar. Çünki tanımış adamlardı, onların söhbətləri də maraqlı ola bilərdi. Bak böyle böyle özümüzü mesela biz böyle mektebde geçmişiz yani. Mektebde geçirsen ana dilini öğrensen, cebir, matematik öğrensen o ayrı şeydir. Bu ama hayat mektebiydi. Bak böyle yerde bir növ terbiye alma, böyle yerde bu tanımış adamları görme özü çok esas diyelim ki bir mekteblerden biri sayılır benim için şahsen. Yaradıcılıkta vəziyyət necədir? Yazırsız mı? Yazıram her zaman yani ki. Bilirsin ne derdi? Yani o da bir ay, iki ay, üç ay işini yazmayayım. Ama o demeyi diyor ki ben yaratıcılığımı ben aktarırım. Neyi yazmak aktarırım. Çünkü her mesela oturdum bu varinayı gördüm, varinadan yazmayacağım ki yani. Onun için yazmadan ötürü geri tapasan onun esas mersini, sen onun neyine vurulmuşsan veyahut neyinden acığın gelip neye göre sen yazmak istiyorsun onu. Bak böyle böyle şeyler var. Yazmayan da aktarırsan mesela, sonra ama görse onu icra edirsen, yazırsan eseri. Ona göre ben geç vakit dayanmıram. Yani ki benim özümde aslında değil. Bir de görsen ki iki ay, üç ay yazmayan da, sen doğrudan her bir ki, doğrudan böyle her bir bağrım çatlıyor benim ki, sen de içeride hissedim ki çatmır bana. Nasıl edemeliyim? Aha. Nasıl edemeliyim? Hirsimi harada çıkartmalıyım ancak eserde. Hansı ifaçları dinleyirsiniz? Veyahut da ki bəstəyinizin hansı ifaçıya verməyini
düşünürsünüz? Mənim belə baxanda Azərbaycanda həmişə olub gözəl ifaçılar, evet. Keçmişdə də sonra mən yazılıda məşğul olan vaxtlarda, yəni ki, tez-tez başlayanda. Evet. İndi də var. İndi məsələn, hə mən belə baxanda deyən mənim köhnə qvardiyam da var. Kimlərdən kömür boyu işləmişəm. Brilliant Dadaşovdur, Aygün Kəzimov, Faiq Ağayev, Ağaddaş Ağayev. Mübariz Tağıyev, həmin də kimlər. Parlaq simalarla çalışmışsınız. Bir də var bu cavan uşaqlar kimlərlə keç çalışmamışam. Hərdən onlara da baxıram. Yəni ki, onların da arasında mənim üçün maralı da estrada hara gedir. Yəni ki, bizim bu sənətimiz hara gəlir. Bizdən sonra nə olacaq? Yəni o maraq üçün mən baxıram, axtarıram, görürüm kim var, kim yox. Məsələn, son vaxtlarda idi bu yeni ulduz keçirilirdi. Müxtəlif başqa müsabiqələr keçirilirdi. Bu müsabiqələrdə məsələn cavanlar çıxırdılar. Məsələn Mübariz mənim dostumdur Tağıyev. Əksəriyyətində bunların otururdu Münsif. Bir deyirsən deyirdim Mübariz filan qız xoşum gəldi, yaxşı oxuyur. Hə deyir mənim tələbəmdir, mən deyərəm ona. Deyirəm çağır onu gəlsin, bir iki daha mahnı verim. Ona bir bərənçik yoldan məsələn Mübarizə deyirdim, başqalarına deyirdim. Göndərdilər bu cavan uşaqları, onlara mahnılarımı verdim. Ona belə çıxır ki, siz mahnılarınızı hədiyə eləmişsiniz də, yəni saxmışsınız. Başa düşməyəm, mahnı bir hədiyə vermək günah sayılır. Alqışlanası bir addımdır, öyrənməli. Güya bizim deyildi ki, bugün tanınmış müğənnilərimiz var. Aygün Kazımova, Faiq Ağayev, Almaz Ələsgərov, Abbas Əhməd, nə bilim, başqaları kimləsə. Mən güya bunlara mahnı satmışam. Hamısını havayı eləmir, hamısı havayıydı. Əvvəllər biz seçirdik müğənniləri, deyirdik filan kəs gəlsə də mahnı verir. Bəli oldu ki, 90-cı ildən sonra müğənnilər başladılar bizi seçməyə. Ki, hansı bəstəkar tanınmışdı, onun yanına gedim, ondan mahnı alıb. Gəlirdilər, Erənçi ilə bizdən mahnı aldırdılar. Edər müəllim, Sezen Aksu oxumuşdu mahnınızı. Hə. Onu da hədiyə idi, yəni yoxsa məbləğ ödəlindir sizə? Yox, hədiyə deyildi. Yox, ona başqa adam hədiyə eləmişdi mənim musiqimi. O da götürüb onu sözlər yazmışdı, oxumuşdu. Sonra bəli oldu ki, neçə ildən sonra mən xəbər tutdum. Bəli oldu ki, dostlar vardı Türkiyədə, dəvət elədilər. Gəldim, Sezen Xanımla görüşdük, söhbət elədik. Dedim ki, biz bu mahnı haradan sizə gəlib? Dedi, biz filan kəs gəlmişdi, filan qrupa, Aşqabad qrupu gəlmişdi. Onlar mənə disklərini verdilər. Mən də o diskdə bu mahnını bəyəndim və götürdüm, ona sözlər yazdım. Sözlərimi yazdım, oxudum. O vaxtı nə Eldar Mansurov tanıyırdı o, nə Vahid Əziz tanıyırdı. Yəni, belə-belə şeylər vardı. Biz çayımızı içək, Eldar müəllim. Tamaşaçılar reklamlara baxsın. Çünki reklamlardan sonra studiyada görüşəcəyik. Reklamlar bitdi və biz yenidən studiyadayıq. Burada da xoş gördük sizi. Bir də əlik, salam. Eldar müəllim, şəkilləri gördünüz, sizi hansı illərə daha çox apardı? Gördüyünüz kimi, çox rəngarəngdir, müxtəlif yaş dövrlərində, Eldar müəllim müxtəlif formalarda, uşaqlığı, gəncliyi. Yəni, bəlkə də ilk qonağımsınız ki, bu qədər zəngin şəkildə, yəni müxtəlif yaş dövrünü əhatə edən şəkillərlə studiyamız bəzən. Şöyə ödədir ki, mənim uşaqlıq, gənclik şəkillərimi anam yığıb toplayıb, mən yox. Mən bax, bu şəkilləri görsəm, bu qocalıq şəkilləri, bunlar özümündür. Yəni, bunlar mənim öz kolleksiyama aiddir. Amma gənclik, cavanlıq şəkillərimi anam toplayıb mənim üçün. Eydar müəllim, qocalığı boynunuza alırsınız mı? Yox. Qocalıq bir sən nə edirəm? Mən saçı ağaran adama. Amma meşrubat demişkən, min cavanı deyərəm. Özünüzü daxilə neçə yaşında hiss eləyirsiniz? Baxır o momentə də, məsələn, səhər yuxudan duranda bir cür hiss edirəm, sonra məsələn gün ərzində başqa cür hiss edirəm. Yəni ki, hərəsi mənim yaşıma görə müxtəlif dövrlərə təsadüf edir. İndi hal-hazırda, geriyə baxırıqsa Eldar Mansurov neçə yaşındadır? İndi geriyə baxırıqsa Eldar Mansurov 94 yaşındadır. Siz hər zaman irəli baxmısınız, amma indi tez-tez geriyə baxmağa başlamışsınız. Yox, o qədər də baxmıram geriyə. Yəni ki, mən irəliyə həmişə baxıram. Yəni ki, mənim irəlidə hələ o qədər görüləsi işlər var. Mən Allah Taala'dan həmişə möhlət istəyirəm ki, mən o işlərimin heç olmazsa böyük bir qismini görə bilim. Yəni ki, yarımçıq qalmasın iş. Eldar müəllimin inanılmaz dərəcədə yumoru var. Yolda gələrkən ağladım. İnanırsınız, gözümdə necə yaş süzürdü. Danışdığınız əhvalatlar məni o qədər güldürdü ki, bəlkə də sonuncu dəfə nə vaxt belə güldüyümü unutmuşam. Maraqlıdır ki, geriyə baxanda daha çox belə hadisələr yadınızda qalır, belə hadisələr xatırlırsınız, yoxsa kədərli, haradasa qəhər sizi boğur belə hadisələrlə
daha çox geridə qalan illəriniz? Yox, elə də olur, belə də olur. Yəni, baxır hansı məqamda, haradasan, baxır kiminlə gedirsən, yol yoldaşısan, kiminlə məsələn görüşürsən, kiminlə nağda danışırsan. Yəni, elə anlar var ki, doğrudan kədərdir. Elə məsələn, momentlər, elə anlar olur ki, doğrudan məzəli şeylər insanın yadına düşür və başlayırsan məzəli hadisələri danışmağa. Hər halda məzəli, mənə gəlir ki, məzəli hadisələri danışmaq qəmli hadisələrdən daha da üstündür, yaxşıdır. Çünki məzəli, deyərdim, gülməli məzəli əhvalatları, məzəli əhvalatları danışmaq insanın ömrünü uzadır. Mən də çalışıram ki, öz ömrümü də uzadım və yanında olan istədiyim adamların da ömrü həmişə uzun olsun. Amin, inşallah deyirəm. Atanız məşhur bir insan olub, onun övladı olmaq hansı məsuliyyəti üzərinizə qoymuşdu? Həm atamın, həm də ki, familiyamın deyərdim ki, mən məsuliyyətini indiyəcə daşıyıram. Çünki hər nə eləsəm, hər nə hərəkət və yaxud bir söz ağzımdan çıxmamışdan əvvəl, mən çalışıram həmişə düşünüm. Yəni ki, məndə bir bazı hazır cavablıq var, hazır məsələn, hər bir suala o saat məsələn də düşünürəm və tez cavab verirəm. Nəyə görə? Mən həmişə yadımdadır ki, mən kimin oğluyam, mən kimin nəslindənəm, mən hansı familiyanı daşıyıram. Yəni, mən neysə özüm səhv eləsəm də mən çalışıram, eləyim ki, mənim ətrafımda olan adamla sabah deyim, özür ki, gör necə adamın, gör necə oğlu var. Yəni ki, həmişə məni ilə belə baxanda fəxr eləyiblər valideynlərim və mənim yaxın qohumlarım. Mən istəyirəm ki, həmişə də elə olsun. Yəni, mən bu dünyada gedənə qədər mənim haqqımda ancaq müsbət fikirləşsinlər. Nəyə görə? Ona görə də ki, mən öz ağzımdan çıxan sözləri, öz hərəkətlərimə həmişə iyə durmuşam. Və belə. Aydındır. Eldar müəllim, sizin də övladlarınızı sizinlə vaxt var idi, tanıyırdılar. İndi yəni övladlarınızla sizi tanıyırlarmı? Elələr var ki, hə, amma ki, hər gələcəkdə olacaq o məsələ. Vaxt vardı ki, müəyyən bir vaxt vardı mənim ömrümdə. Məni tanıyırdılar atama görə. Mən hətta tanınmışdım bir bəstəkar kimi də, yəni cavanların arasında. Amma deyəndə deyirdilər ki, Bəhramın oğlu. İndi düzdür, uşaqlarım da məsələn belə baxanda öz sahəsində, yəni ki, başqa bir sahədə onlar da tanımışdılar. Onlar da məsələn də nə qədər dərdin geçirsə, nə qədər məsələn tanımış olsalar da müəyyən yaş həddi var məyəli gəlir. Onlar hələ də Eldar Mansurovun oğlanları kimi tanıyırlar. Vaxt gələcək, amma məyəli gəlir ki, necə bu günləri mənim atamı mənə görə yada salırlar, mənim atamı mənə görə məsələn bilirlərdir bu cürə. Vaxt gələcək, məni də oğlanlarıma görə, mənim evlatlarıma görə mənə tanıyacaqlar. Yəni, bu həyatın qanunudur, bu olmalı şeydir. Və valideynin xoşbəxtliyidir. Əgər belə tanınırsa, valideynin xoşbəxtliyidir. Bəli, bəli, mən razıyam 100% ki, mən doğrudan istəyərdim ki, elə bir zaman olsun, hətta mənim sağlığımda olsun ki, məni məhz mənim oğlanlarıma görə tanısınlar. Siz o bəstəkarlardan oldunuz ki, sizin mahnılarınız sevildi. Sizin mahnılarınız ən çox müğənnilərin ifasında oxundu. Bu sizə hansı problemləri gətirdi və hansı yolları açdı? Həyatınızda nə kimi dəyişiklik etdi? Həyatın qanunudur. Yuxarı qalxdıqca çətin qalxırsan. Sürüşmək asandı yuxardan. Məsələn, yuxarı qalxdıqca, yəni ki, sən tanınmış bəstəkar olmaqdan ötürü və yaxud bir məsələn də şəxsiyyət olmaqdan ötürü böyük əziyyətlərdən keçirsən. Yəni, o əziyyətləri sən üçün məsələn, çalışırsan, elə bir əsər yazırsan ki, o hamı bəyənsin. Hamı oxusun o əsəri məsələn də bu cürə ilə. Məsələn, mən də yazanda mən də gəldim ki, bir sən nə dərdi? Adam var, xoş deyir, məsələn, mən bələ yazdım, bələ oldu, mən bələ elədim, bələ oldu, yox. Allahım, deyərdim ki, bir də hələ bil ki, əli mənə başımın üstündə idi. Mən hiss edirdim ki, yəni ki, mənə hələ bil ki, nəsə, Allah Taala tərəfindən bir dayaq var, mənə bir belə deyərdim ki, Allah Taala tərəfindən bir hələ bil ki, bir yol açılıb ki, sən bu işlə məşğul ol, gidəm. Mən də bu işlə məşğul olmağa başladım. Bu müğənnilərdir, bu mən nə bilim, musiqiçilərdir, bunlar hamısı, deyim, onun mənə verdiyi o yolla bu adamlar gəlib toplaşdı mənim ətrafımda və mən başladım, necə deyim sizə, başladım bu musiqiləri yazmağa. Uşaq vaxtı futbolu çox sevirdiniz? Mən futbolu getmişəm də, futbolda oynamışam 67-ci ildə,
73 ilde, 69'da ne kadar, biraz 70'e de keçti. Ben futbol oynayırdım. Tası o vakti ben bir merdiven vardı, atamı çağırdı ki, ben asır senin halde okuyordum. Dedi ya bunu yapar futbola ya da ki okusun burada kurtarsın. Atam bana dedi ki biz futbol çok kısa bir ömürdü, idmançı ömrü. Yani müeyyen bir cavan yaşında pensiyoner olursan. Ona göre öyle bir şey fikirleşkine ki biraz uzun ömürlü olsun senin sanatın. Biraz bana baktım, anam da biraz başa saldı beni, gördüm ki doğrudan da. Hem de futbolcu olup neyin içeydim? Banişevski olmayacaktım, ne bileyim kimse olmayacaktım. Peki olardınız, eğer bu ulduz sizin başınızın üstünde olupsa demek ki futbolda da uğur kazanardınız. Yok, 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 yok. Bu ulduz hele bu sahadeydi, onu ermeğe dartı götürdü bu sahaya. Ben bu şeylere inanırım. İnanmam, eğer ben o sahayı koydum, bu sahayı geçmişimse, demek ki böyle olmalıydı. Ben biraz fatalistiyle bir adamlara, biraz bu fatal hadiselere inanırım. Öyle böyle diyor. Yani futbolu o kadar severim ki. Ben gelir sizin Hindi'ye de stadyum. Da, ben mesela Nefçi komandasının ta ki keçmişlerinden bugüne kadar şimdi olan mesela da ekser futbolcuların hepsine oturup dururum. Çok inan dostlarım yani ki hamısı mesela ilk falamara geldi haricde yaşayıp gelende bak her zaman yığılırız burada oynayan bir yerde. Maşallah Ahmet abi, İskender Cavadı, mesela çoklar var, Kitagur'u Nefçi'nin hakimi. Bunlar benim yakın dostlarım da. Oktay Abdullayev, Nefçi'nin veteranlarının sədridir. Yani bu adamların hamısı xatırını istəyirəm. Yani bunlar da benim xatırımı istəyir. Ama bundan başka ben hem de Barcelona azarkeşiyim. Buradan durup gelmişim İspanya, Barcelona, Real'ın oyununa bakmağa. Neye göre? Çünkü insan bize her zaman deyilir ki, bestekarsa oturup bütün günü musika yazdı. Deyilir ki, ben oturup 24 saat musika yazacağım sizin için. Bir arada bir yemeği lazımdı, arada bir futbola bakmağı lazımdı. Yani bana palnatsan istedim hayat yaşayayım da özüm için. Oradaki izdihamı görenden sonra bir mahnı geldi mi? Mahnı yok, benim keyfim köşe oldu ancak. Mahnı yok, yani o mahnı... İspanya'dan o mahnı yazsın, İspanya'dan futbolu bir sennedi de. Yok. Eldar Məlim, vaxt var idi ki, 16 kvadrat metrlik evdə yaşayırdınız. Doğum gününüz ama 40-a yaxın adam toplaşırdı. Balaca bir evdə o kadar insanın toplaşması. Yəni, deyirlər ki, ev kiçik olsa da olar, əsas o da ürəklər geniş olsun. Mən bu şəkilləri koymuşam internetdə, Facebookda və altında da bunların yazmışam ki, yəni ki, bunların da kimlər olub, necə olublar və necə bir zamanda, necə bir mühitdə yaşamışıq. Keçmişdə mənim yəni ki uşaqlıq dövründə mən gördüyüm o adamlar, o şəxsiyyətlər, o məsələn ailəmin mənim dostları, tanışları hamısı gəldilər bizim ad günümüzə. Onların ürəyinin genişliyinə məsələn indiyəcə mən həsəd aparıram. Bu adamlar doğrudan bir-birinə o qədər hörmət edirdilər, bir-birini elə istəyirdilər məsələn, bir-birinin xoş şad günlərində həmişə bir-birinin yanında idilər. Qonaqpərvər idilər. Yani ki bu evin balacı olmağı doğrudan mı? Mesela indi mesela mən göstərəsəm o evi, o şəkilləri de baxım görüm bu adamlar necə. Baxıram 40 adam, 38 adam, 35 adam, 40 adam. 40'dan da böyle olur ki çox olurdu. Bu adamlar 16 kvadratlıq bir otaqda necə yerleşirdiler? Mesela o vaxtlar indi elə şeyler hiç kim eləmir. Mesela keçmişdə bizim evde mesela mənim ad günüm keçiriləndə mesela stol çatmırdı. Gelip komşudan götürürdü stolu. O stolu koyurdu, bizim stolun başına koyurdu. Stullar çatmırdı komşulardan, aşağıdan, yandaki komşudan. Götürüp geldi, hamısını düzürdü bunların. Kutarandan sonra hamısını yığıp apardı. Stolları, stulları, qeydarırdı bunları. Yani bakırdım, ne kadar şekillere bakıram. Yadıma salıram. Valla herden doğrudan ağlamağım gelir ki. Gör necə günler yaşamışıq. Darıxırsınız o günler için. İnsan, mən bir daha şey edeyim, insan yaşa dolduqca valideynler için darıxır. Yani öz uşağılığı için. Çünkü herden bakıram, mesela benim indiki vaxtımda bakanda bu şekillere ve uşağılığı şekillerime, ben mesela bakırım ayrı ayrı adamlardır. Yani benim indi bu şeklimle, mesela askerideki şeklim veya benim bu ben deməli Asaf Seynal məktəbini bitirəndə çəkdirmişdilər 17 keçim bu şəkli. Yani, o anamın 64-cü ildə çəkili bu şəkil. Yani bu şəkillərə baxıram. Bunlar bu mən bu həyatı yaşamışam. Mən bu ömrü yaşamışam. İndi bu ömür hamısı keçmişdə qalıb.
Baxıram, valideynlər yoxdur. Yan yörümdeki adamların əksəriyyəti yoxdur. Yani bunlar hamısı bir növ xatirəyə kalır. Ama adam hələ yaşayır ve yaşamağı da istəyir. Sonra nə olacaq, bilmirəm. Neçə il yaşamaq istəyərsiniz? Çox, amma ki, qarğa kimi yox. Qarğa kimi yox. Yani, ama çox yaşamaq istəyərim. Neyə görə çox yaşamaq? Mən övladlarımı ayağa kaldırmışam. İndi nəvələrdir. Mən istəyərdim olan da ayağa qalxmağını. Onların tipik da, Azərbaycan ailəsi. Onların da deyərdim ki, bizə xoş günlərini, şad günlərini, evlənməkləri. Bak, belə istəyərdim görüm. İndi o da hamısı o kişidən asıldı. Qismət sənə verəcək, yox, yox. Eldar müəllim, sizi nə xoşbəxt eləyə bilər? Mənə xoşbəxtdən də. Mən xoşbəxtəm ki, bax bu günlər var, mənə sayımsız çağırmış var bu yerdişə. Sizin kimi məsələn də bir çoxları var, məsələn kanallardır, radiodur, televiziyalardır. Məsələn, dəvət edirlər ki, gəl, görüşək, söhbət edir. Yəni ki, nəsə hiss eləmişsiniz ki, məndə məsələn söhbət alınlar, onları dəvət edirsiniz. Bu bir. Bu xoşbəxtliyin bir tərəfidir. Xoşbəxtliyim odur ki, mən elə yaşayıram. Xoşbəxtliyim odur ki, nəvələrim yanımda, evladlarım yanımda. Yəni, ailəm yanımda, yoldaşım yanımda, hamısı ilə, mən bunlarla hamısı ilə ünsiyyətliyəm. İnsan ne üçün gəlir həyatı, yaşamaq üçün gəlir, mən də yaşayıram, ona görə mən də xoşbaxtam. Ən yaxın dostunuz kimdir hazırda, kiminlə dostluq edirsiniz, hər gün danışırsınız və ya da ki, gəzintiyə çıxırsınız? Mənim dostlarım çoxdur, ən yaxında var dostlarımı. Mən istəmirəm kimisə adını konkret olaraq çəkim, çünki kimisə adını çəksəm, kimisə adını çəkməsəm, obrslar inciyəcəklər. Amma dostlarım da oradan çoxdur mənim. Ən yaxınları da onların içində var. Bir neçə nəfər var, doğrudan çox yaxın dostlardırlar. Əsas odur ki, mən onların xətrini istəyirəm, onlar da mənim xətrimi istəyirəm. Tez-tez də görüşürük. Onda belə çıxır ki, incəsənətdə həqiqətən də dostluq mümkündür. Var adam. Məsələn, mən açığı dində, indi belə baxanda fikir vermişəm. Məsələn, bəstəkarla bəstəkar dostluq eləmirlər. Hə, deyirlər, eyni sahənin adamları yox etmir. Bəli, məsələn, mənim əsas dostlarım həkimlərdir. Mənim əsas dostlarım polislər var, nə bilim, içində. Yəni, o paqon gezdirən yoldaşlardırlar çox. Sistem işçiləri, belə deyim. Hə, sistem, hə, ola bilər, elə çiçsinlər, hə. Yəni, bu adamlar da mənimki niyə görə tutur? Onlar mənim sahəmin adamı deyil, mən onların sahəsi. Onların söhbətləri mənim aralıdır, mənim söhbətlərim onlar üçün aralıdır. Yəni bu adamlarla bizim bir-birimizdən keçəcəyimiz yoxdur, bizim söhbətlərimiz də tutur bir-birinə. Yəni çalışır, amma ümumi mövzular var ki, məsələn, oturur həyatdan danışırıq, məsələn, tarixdən danışırıq, nədənsə çox yaxşı söhbətlərimiz tutur. Ondan başqa da ki, hamısı, maşallah, mənim dostlarımın əksəriyyəti, əksəriyyəti bilən hamısı məclis adamlarıdırlar. Məclis adamları, yibçən olanlardırlar. Belə adamlardan doğrudan oturmaqlardan günümü keçirmək elə bir ki, 5 gündə ömrün 10 gün eləyir. Yəni Eldar müəllim, o qədər mahnılar yazdınız və onları müğənnilər oxudu, onunla pul qazandılar, məşhurlaşdılar. Niyə onlarla dostluq etmirsiniz mi? Müğənnilərlə də dostlar niyə ki? Bax, mənim müğənnilər çox adamın xətrini istəyirəm, hamısı da mənim xətrimi istəyir. Ən çox görüşdüyüm, ən çox oyuna oturub durduğum müğənnili dostu Mübariz Tağıyevdir. Yəni, uzun illərdir oyunun dostu, amma onu ilə lap belə çox, mənim belə baxanda vaxtım çox hissəsi oyunun keçir. Niyə görə? Çünki söhbətimiz də tutur oyuna, maraqlarımız da eynidir belə baxanda. Amma aramızda bir şey var ki, o bəstəkar döyür, mən də müğənnini döyürəm. Onu elə daha biz doğrudan yaxın dostuq. Çox sağ olun, təşəkkür edirik gəldiyinizə görə. Zamanınızı ayırdıq, geriyə baxdıq. Çox sağ olun, Eldar müəllim, yaxşı ki, varsınız. Diqqətiniz üçün təşəkkür edirik, əziz dostlar. Mən sonda Ağ Çiçəyimə, Geyim Üçün Las Vegasa, Kriolandan Samirə xanıma və Günay xanıma, eyni zamanda isə təşəkkür edirəm Muğam klubuna bizim çəklişdə göstərdikləri dəstəyə görə. Çox sağ olun deyirəm. Gələn həftə yenidən qarşınızda olmağı ümid edirəm. Hələlik.